Martın 29-da Bərdə Dövlət İdarəetmə və Texnologiya Kollecində Azərbaycanın milli qəhrəmanı Şəhid Tabil Həsənovun anım günü qeyd edilib. Tədbirdə şəhidin ailə üzvləri, media nümayəndələri, kollecin müəllim və tələbələri iştirak ediblər. Bugün Yeni Azərbaycan Partiyasının dəstəyi və Bərdə Dövlət İdarəetmə Kollecinin təşkilatçılığı ilə Azərbaycanın milli qəhrəmanı Tabil Qasımoğlu Həsənovun anım gününə yığışmışıq. Bu tədbiri keçirməkdə məqsədimiz gənclərin vətənpərvərliyini gələcək nəsillərə çatdırmaq və onun davam etdirməkdən ibarətdir. Öncə şəhid milli qəhrəmanın keçdiyi ömür yolu Xocalı və Şuşanın yaşayış məntəqələrinin erməni quldurlarından müdafiəsində göstərdiyi fədakarlıqlardan danışılıb. Bildirilib ki, Tabil Həsənov 1960-cı ilin iyulun 4-də Xocalı rayonunun Kosalar kəndində anadan olub. Qarabağda başlayan müharibə zamanı Şuşa polisinin şəxsi heyətində fəaliyyətə başlayıb. Xocalının azərbaycanlılar yaşayan kəndlərinin müdafiəsində misilsiz qəhrəmanlıqlar göstərib. Göstərdiyi yüksək döyüş qabiliyyətinə və cəsurluğuna görə şəhid milli qəhrəmana 40 qız qartalı deyilmişlər. Hətta ermənilər bu adı eşidəndə belə qorxuya düşürmüş. Ağır döyüşlərin birində 29 mart 1992-ci ildə qəhrəmancasına şəhid olub. Doğulduğu Xocalı rayonunun Kosalar kəndində torpağa tapşırılıb. 1994-cü ildə Azərbaycan Respublikasının prezidenti Heydər Əliyev cənablarının fərmanı ilə milli qəhrəman adına layiq görülüb. Bərdə Dövlət İdarəetmə və Texnologiya Kollecinin direktoru Xosrov Musayev geniş və hatəli çıxışında 1-ci Qarabağ şəhidlərinin vətən uğrunda fədakarlıqlarından bəhs edib. Həmin qəhrəmanlıqların sırasında şəhid milli qəhrəman Tabil Həsənovun xidmətlərini yüksək qiymətləndirib. Bildirib ki, Tabil Həsənov eləcə də vətən uğrunda canından keçən şəhidlərin hər birinin xatirəsini xalqımız həmişə əziz tutacaq, daim onların adını ehtiramla yad edəcək. Şəhid milli qəhrəman Tabil Həsənovun həyat yoldaşı Lətif Həsənova kövrək gözyaşları içərisində cəsur döyüşçünün ömür yolundan danışıb. Onun qəhrəmanlıq hekayələrini tədbir iştirakçıları ilə bölüşüb. 30 il boyunca həyat yoldaşı şəhid milli qəhrəman Tabil Həsənovun məzarını ziyarət edə bilməməyin ağır olduğunu bildirib. Lətif Həsənova həyat yoldaşının şəkillərini göstərməklə keçmiş xatirələrini canlandırıb. Daha sonra natiqlər çıxışları edib şəhid milli qəhrəman Tabil Həsənov haqqında fikirlərini bildiriblər. Tabil Həsənov haqqında çox söz deyərəm. Yəni həm danışmaq çətindir, həm də şərəflidir. Tabilin keçdiyi həyat yolundan o qədər danışmaq olar. Yəni tarixlərdə yazarsan, kitablarda yazarsan, kinolarda çəkərsən. Yəni Tabilin misilsiz qəhrəmanlığı bütün Azərbaycana bəllidir. Yəni bu günləri biz Tabillə qürur duyuruq, fəxr eləyirik. Yəni bizə bu günləri 3 evladı var, 2 qızı, 1 oğlu var. Yəni həmişə atalarla qürur duyurlar. Fəxr eləyirik. Yəni keçdiyimiz nə qədər yol varsa, yəni onun adına layiq addım atmağı özümüzə borc bilirik. Yəni Tabil haqqında deməyə çox söz var. Yəni Tabilin misilsiz qəhrəmanlığı bütün Yerevanı lərzə salırdı. Yəni Tabilin başına pul ayırmışdılar. Ermənilər onu diri-diri götürmək üçün o Meşəli kəndinin hücumuna gedən vaxtı, yəni o kəndi xilas eləmək üçün Novruzov dayı var idi. Onların 5 nəfəri tamamilə məhv edildi. 2 qızı, ana, ata, bir də qardaşı şəhid oldu. Onları diri-diri yandırmışdılar evlərindən. Tabil də o kəndin hücumuna getdi, o kəndi xilas etmək üçün, yəni erməni dağlarını məhv elədilər.